Gördün bir ne oldu? Ya.
bugün başqa cür oluda bilməzdi. Bugünləri hamımızın əzizi, hamımızın doğması, göyçəklər görcəyi, göyçək Fatimənin həyatında ən əlamətdar günlərdən biridir. Bugün onun yeni yaşıdır. Bu münasibətlə onu təbrik edirik. Ona həyatda ən əsası möhkəm can sağlığı, xoşbəxt və firavan həyat arzu edirik. Əziz qonaqlar, bu günləri sizin hamınız da bura təşrif buyurmuşsunuz. Qonağımızsınız. Və bu sevincə, bu gözəl günə hamınız şəriksiniz. Hörmətli qonaqlar, biz artıq başladıq. Və bugün bizim gözəl tədbirin aparıcılığı bu şərəf mənim də öhdəmə düşdü. Hörmətli qonaqlar, biz başladıq. Sənin həyatında ən az 100 dəfə təkrarlansın. Hər il 100 yaşa, sağlam yaşa və hər zaman olduğun kimi xoşbəxt ol. Başqa arzuları yoxdur. Əziz dostlar, icazənizlə, mən böyük şərəf hissi ilə bu ali və uca səhnədə biz gecə açıq elan olunmaz. Alqışlarınızla Fatimə Fətəliyeva. Akşamınız xeyir olsun dostlar. Sesiniz gelsin. Yok. 1, 2, 3. Gürültülü alkışlar eşitmek isteyen bu gecede, bu mühteşem gecede gelen bütün konaklarımı salamlayıram ve öpürüm, bağrıma basıram. Dostlar, herkes hoş gelibdir benim özel geceme. Hakikaten de ben onu diyeceğim ki ben artık dostumuz ya bura zahmet olmasa. Sen benden daha heyecanlıydın bu günleri. Hiss edirəm bunu. Ama artık benim heyecanım yoktu. Artık yoktu. Çünkü görürüm ki beni seven dostlar hakikaten de buradadılar. Size teşekkürümü bildirirəm. Ve İlvin, sana teşekkürümü bildirirəm. Bugün güzel ansamblımız buradadır. Hüseyin dostumuzun ansamblına eşk olsun deyirəm. Benim dostum, gel zahmet olmasa. Bir gürültü alkışlar seslensin de. Niye böyle? Bizim Azerbaycan'ın değerli incesanet hadimleri, dostlar, axı siz alkışları sevirsiniz. Gürültülü canlı alkış eşitmek isterdim. Eşk olsun. Bəli. Ve ben bilirim ki, burada doğrudan da çok değerli, senette sözünü deyən değerli, hakikaten de sözünü deyən hanımlar, beyler buradadılar ve sizə dərin təşəkkürümü bildirirəm ki, siz mənim bu gecəmdə məni tək qoymadınız. Və bu gözəl məkana bu neçə ildən sonra, pandemiyadan sonra bu birbirimizdən uzaqlaşıb, birbirimizi qucaqlayıb öpə bilmədiyimiz anlardan sonra biz artıq birlikdəyik. Və mən istərdim ki, bax bu məkanın əlbəttə ki sahibinə, buranın belə deyək də, rəhbərliyinə təşəkkürümü bildirim ki, bizim üçün bu cür gözəl şərait yaradıblar. İnşallah ayağımız, əlimiz düşərli olsun. Bu məkanın da gözəl-gözəl toyları, gözəl toy düğünləri olsun. Və bizim Azərbaycan xalqımıza həqiqətən də toy visat yaraşır. Bunu mən hər zaman deyirəm.
Ve bugün de herkesten rica edeceğim. Ele bir ki öz meclisinizde iştirak edirsiniz. Bugün yorulmak yoktur. Bugün reks edin, zövk alın, birbirinizden geçen oynayın. Ele bir ki öz meclisinizde. Yani benim yoktur, sizin öz meclisinizde. Öpürüm sizi, bağrıma basıram. Ola bilsin ki neler ise demedimse üzüldü sayın. Çünkü ne kadar olsa da o heyecan anların içinde var. Çok çok herkesten özür dilerim. Ama bir daha herkesten alışırsınız. Hanımlar ve cenablar, gürültülü alkış! Just that.